kəsilmiş başlarınla, tökülmüş gözlərinlə, buz tutmuş körpələrlə, düşmüş cəsədlərlə. Bu şəhər taş şahdalı, qışı qırmızı qarlı, kəş heç tanımayaydı səni dünya xocalı. Neydi ki günahı, atmamızı körpəli, istəhana qucağı buz bağlamış onun üçün. Neydi ki günahı, otər gölçə gəldi, taftalım qalmışım düşmüyüm. Sərliblər yan yana, bax cavallı, qocalı, kəş heç tanımayaydı səni dünya xocalı. Bu yandaş unutulmaz, bir tarix bir yazıldı heç bir zaman pozulmaz. Leyla dünya, həqiqətdir, yozulmaz. Kəş heç tanımayaydı, səni dünya xocalı.